Yaxşı, indi biz gəlirik xülasəyə ki, İmam Hüseyni kimlər öldürüb? İmam Hüseyni şiyələri öldürüb. Hüseyni şiyələri, yəni tərəfdarları. Necə ki, 2 məzhəb kitablarında da bu yazılıb. Bunu Əməvilər uydurmuyor özlərinə. Hər iki, həm sünni kitablarında, həm şiə kitablarında yazılıb ki, İmam Hüseyni onun şiyələri öldürüb. Yəni tərəfdarları. Təbii ki, şiə məzhəb deyildi onda, o vaxtı sünni məzhəb deyildi. Sadəcə fikir ayrılığı hamı bir idi. Sadəcə siyasi hərəkətlər idi. Siyasi fikirlərində ayrılıq var idi. Ona görə Hüseyni öldürdülər. Onlar ki, onlar onu çağırdılar və sonra ona xəyanət eləyib öldürdülər onu. Ona görə biz, əlhamdülillah, İmam Hüseyni sevirik, Əhl-i Beyti sevirik, İmam Hüseyni də sevirik və deyirik ki, İmam Hüseynin övladları var idi, Əbu Bakr, Ömər, Osman, onlar da Əhl-i Beytdir. Əli Əşbər, sonra İmam Hüseyni övladları da əlhamdülillah Əhl-i Beytdir. Əli bin Əbi Talib övladları da Əhl-i Beytdir, qızlar da Əhl-i Beytdir, əlhamdülillah. Və bir kim desə ki, Əhl-i Sünnə və Cəmaat Əhl-i Beyti sevmir, yalan deyir. Biz Əhl-i Beyti sevirik, əlhamdülillah, və bizim şərəf də Əhl-i Beyti sevmək. Və İbn-i Teymiyyə deyir, Əhl-i Beyti sevmək, Əhl-i Sünnə və Cəmaat əqidəsinin əsaslarındandır.